Kırıkı da kuru. Bak. Evet, bak kırıkı tezden de yan üstünden oradan düşmüşler. Şimdi bak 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 değil. Bak düşük buradan. Düşük kırık değişilir. Gözümüze sokularsa simetriye uygun, simetriye uygun biz eylemişiz. Tərtər rayon Qaradağlı kənd sakini Nazim Əliyev kanalımıza müraciət edərək bildirir ki, 2-ci vətən müharibəsi zamanı düşmən tərəfindən atılan mərmi evinə düşüb və nəticədə evə ciddi ziyan dəyib. Aidiyyatı qurumdan evə baxış kesilirsə də dəymiş ziyan ancaq yarısı ödənilib. Digər yarısını isə vermək istəmirlər. Məhz buna görə də şikayətçi kanalımız vasitəsilə lazımi orqanlara səslənərək məsələnin həll edilməsini istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Burada zeyvadır, bax. Bu da buradan partlayıb, hədi burada uçmuşdu. Üstü başı, bax, hamı uçub, dağılıq töküb gedir. Şifirlər qırıq-qırıq şifir qoymuşam. Yağış yağıq hamısını mən verib, bax, bax, bax. Doğru var, çıntım var, çökmüşəm. Uçam, bura bax, bax, düşüb bura, bu tərəfdən atılır, gəlib düşüb bura, ağaç da qırılır, həmin vaxt ağaçlar qırılır, ağaçlar da tökülür bura, vadi çıxan ağaçların kökü, kökü, bu da bunun üstü, dağına. Kəri düşmüşdür, deyil, qırığı da durur orada, bax, evet, bax, qırılır təzdən də, üçündən oradan düşmüşlər, içərdən də tökülməz, hələ deyişini var, budur, şimdi, bax, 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 deyil, bax, düşüb burada, qırıqlanmışdır. Bax, deyik, deyik, deyik. Təzdən də mən şiferdə yarızadı özüm qoyub, altın düzəldi, imkanım yox. Üstünə qırıq köyünə şiferlər. Gəsirin ki, mən qoyum. Bax, budur. Şüf qırıq, deyişilir. Deyik. Arxaya tərəfə düşüktür, bax. Paralanıb gedir, uçur. Mən yardımcı binamdır. Bunu o vaxtı yazdıqlar, gələndə yazılır, indi bunlar eləmir. Bak bu da buradan. Bak. Uçuk gelir. Oradan. Buradan. Uçuk paralanıp gelir. Bakın. Gelirler bakırlar diye biz onu eləyə bilmərik. Biz eləmirik. Niye eləmirlər? Nəyə görə eləmirlər? Hansı səbəbə eləmirlər biz bilmiyoruz. Bizi de boşa salınırlar ki biz niye eləmirik bunu? Yazılıb da versinlər. Gözümüzə soğurlar ki, simetriyə uyğun, simetriyə uyğun biz eləmişik. Ya simetriyə uyğun diyorum, bu gəlsin görək, verdiyin də gəlsin hesablasın, elədiyimi də hesablasın. Görürsün, simetriyə uyğun nəsə eləyib mi? Doğru düzgün, yarıdan vermiş sən. Bax, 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 gün bə gün daha da uçur, tökülür, gelir. Bu da uçur, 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 uçur,